Parmağından bildim. Bu Vagi Mustafa Emin Ali'di. Vagif Mustafayev hakkında film çekirik. Onu axtarırıq, tapa bilmirik. Axtarın, bunu tapmaq olar axı bu cür adamı. Yaxşı axtarsanız taparsınız. Vagifi tapmaq çox çətindir. O gah Gəncədə Fikrət Əmirovun hakkında film çəkir. Yoldaşımın atası. Aha. Gah cəbhədə əskərlər hakkında film çəkir. Gah Moskvaya gedir, Qarbaçovla görüşür, indi görüşməsi. Vagif müəllim ya Lənkərandadır indi. Ya Fransadadır. Sən Azərbaycanlısan, e? Tüyü Azərbaycanı. Özü də zırından. Özü də zırından tərcümə olunur. Ya Gürcüstanda. Və bəlkə də axtarsız elə indi bu saat keçmiş Paluq indi də ola bilər. Bəlkə də Bünyəlin yanındadır biraz, biraz Rəzanovun yanındadır. Onu bir yerdə tapmaq, yerini müəyyən etmək ona bir radar da cevap verə bilməz, mən elə gəlir. Bəzi hallarda deməli biz də tapmırıq onu, amma daim hiss eləyirik onun əli bizim kinimizdədir. O həmişə bizə dayaqdır. Həftədə bir neçə dəfə danışıramız, görüşməyə imkan olmur. Onun biraz vaxtı yoxdur. Amma sizə çox lazımdırsa mən onu tapa bilərəm. Sən də lap ağrını çıxarmısan ha. Əlin cibində gəlirsən. Elə bir qonaqsan. Yavaş, gəl axtar da. Onun filmlərini baxıb izləyəndən sonra elə bir ki biz onu tapmışıq. Çünki o hər filmdə öz sözünü deyir. Axtarmaq lazımdır, axtaraq birlikdə. Sənə əjdaha lazımdır. Yox, mənim nəyə lazımdır. Tarixdə nə qalır bir millətdən? Onun incəsənət adamlarının işləri qalır. Michelangelo vardı, Da Vinci vardı. Bunlar tarixdə qalıblar Romadan əslində. Azərbaycan millətinin də incəsənət adamlarından. Görün kimlər vardı. Hər incəsənəti hesab edəndə rəssamlığa baxsınız, Tahir Salahov gəlir. Kinoyə baxanda Vagif adı gəlir birinci. Bu millət gec-tez inanmalıdır ki, nə baş verirsə, hər şey yaxşılığa doğrudur. Hər bir rejissora müəssər olmur ki, kinoda özünə məxsus bir üslub, bir tərz, bir cığır açsın. Onun yazdığı dialoglar, gəldiyi fikir, qurduğu dramaturgiya heç nə ilə ölçülə bilməz. Bənzərsizdir, təkrarsızdır. Nişan üzüyü qaytarılmış bir qızın atası olmaqdansa, ölmək daha yaxşıdır. Ölmək üçün də vətən yaxşıdır. Ton père choisit la patrie. Mourir seulement. Ancaq ölmək üçün. Son dərəcə cəsarətli, sözünü açıq-aşkar deyə bilən, hər yerdə Azərbaycan mədəniyyətinin keşiyində durmağı bacardığını söyləyə bilən və bunu göstərən bir şəxsdir. Azərbaycan kinematografında, Azərbaycan mədəniyyətində ayrıca bir Vagif Mustafayev gözü var. Onun kadrları başqa rejissorların kadrlarından kateqorik olaraq seçilir. Вы очень талантливый человек, у вас прекрасное будущее. Победа за нами. Vagif mənim kinoda bir xuliqandır. Və bu xuliqanlığın o qədər gözəl, o qədər xarici və daxili bir zənginliyi var ki, adam bundan həzz alır. Vagif Mustafayevin bir çox əsərlərində əsl sənətkar baxışı var. Yaxşı ki, ürəyindəkini açıq deyirsən. Yoxsa indi adamların çoxu ürəyində bir şey fikirləşir, dili başqa şey deyir.
Sözüyle de əməl düz gəlmir. Onun insanlara baxışı elə bil ki, başqa planetdən gələn bir varlığın baxışıdır. Bu, başqa bir baxışdır. Yox, yox, qorxmayın. Biz vampir zat deyilik. Müstəqil Respublikanın adicə vətəndaşlarıyıq. Onunla işləmək həm çətindir, həm də şərəflidir. Operator üçün çox çətindir. Niyə? Çünki operator kino ekranından görüntü vasitəsilə tamaşaçı ilə ünsiyyət qurmağa çalışır. Vaqifin kinosunda belə deyil. Şahsın! Vaqsın! Aşrafı gətirdilər! Zmiyyəti sestirər! Здесь у нас поворот. Вообще говорите по-русски. Неужели это не Ашраф? Vaqif deyir ki, mən bilirəm, sənətkarsan. Amma mənə özünü göstərmə, nə də tamaşaçıya. Sən kimsən ala? Dədə Qorqud. Heç sən görkəmdə Dədə Qorqud ola? Dədə Qorqudu görmüsən mi? Hangi Dədə Qorqud? O mu? O mu, o mu? Neynirsən elə mənim aktorlarıma mani olma. Yəni, özünü qabartma. Hərəkət olmaz. Optik vasitələrlə, foksla işləmək olmaz. Operator bəs nə ilə mən də varam deyə bilər. O da deyər, elə söhbət ola bilməz. Sən yoxsan. Bir adam var, o da rejissor. Gör kimi operatorsan, rejissor olmaq istəyirsən. Görürsən də biz nə çəkirik? Kimsə deyəndə ki, mən özüm Ulduzam, Vaqif Mustafayevin filmlərində çəkilmiş Ulduzam. Yox, Ulduz orada bir nəfərdir, o da Vaqif Mustafayev. Ona görə ki, hamı onun tamaşasının mexanizminin bir hissəsidir. Elə incəsənət adamları vardılar ki, işləri yaxşıdır, amma o təsdiqi olmalıdır. Vaqif özünə, öz adına görə yeni bir janrı yaradıbdır. Ətsibə, и от всего нашего коллектива я поздравляю тебя с юбилеем и желаю тебе здоровья и успехов в работе. Baba, большое тебе спасибо за внимание. Belə bir veriliş var idi Rusiya kanallarından birində. Bir notdan tap. Uqazay melodiyu. Vaqif Mustafayevin filmlərinə baxıb birinci kadrdan tapmaq olar ki, bu filmi o çəkib. Mən evlənirəm, sən evlənirsən. Agresiv! Agresiv! Bir incəsənət adamı ki, bu həddə çatdı, yəni tarixdə qalmalıdır. Korotka! Nə talantlıva? Vaqif müəllimin çəkdiyi filmlərin ən böyük xüsusiyyəti ondan ibarətdir ki, Azərbaycan dəyərlərini gözləyir və eyni zamanda çox müasirdir. Şirvanşahlar sarayının yanında yaşayan, Şirvanşahlar kimi nəsli kökü olan adamlar gərək heç vaxt, heç nədən qorxmasın. Sənin atoğu yandıranda sənə nə Şirvanşahlar, nə də onun saraya kömək edəcək. Vaqif Mustafayevin daxili aləmi mənə elə gəlir ki, kədərli bir aləmdir. Və kino filmlərində çəkdiyi bir çox filmlərdə bu özünü göstərir. Bu, hər şeyə qrotesk kimi, cəfəngiyyət kimi yanaşmaqdır. Bu, bir acınacaqlı baxışdır. Bu, gülüş deyil, bu acınacaqlı baxışdır. O, nəyi necə çəkəcəyini çox gözəl bilən müəllifdir. Onun filmlərində musiqi sadəcə illüstrasiya deyil ki, nəyəsə fonda gedir, sadəcə bir fon yaradır da. Yox, o filmin məzmunundan doğur və öz çox gözlənilməz bir effektlərlə doğur. Ümumiyyətlə, onun filmlərində o gözlənilməzlik effekti çox güclüdür. Onun bir dənə filmi var, belə lazımdır, taqnadır. Filmin o kulminasiya yerində çox gərginlik artır, yəni hamı o qəhrəmana deyir ki, axı sən ziyalıysan, inteligent adamsan. Sən hər şey başa düşməlisən. Axırda bu bezir, hiss olunur. Özünü pəncərədən atmaq istəyir. Yəni, əsə bir mübarizə aparmaq istəyir. Burada Marsilyeza səslənir. O Marsilyezanın orada səslənməsi inqilabi hava kimi. Yəni, bu hər şey hazırdır, ölməyə hazırdır ki, öz etirazını bildirsin. Çox xoşuma gəlmişdi onun bir qısa metrajlı filmi var. Musiqili xarş, çox gülməli və məzəli, eyni zamanda da Azərbaycan filmlərinə
məxsus olmayan ironiya var idi. Bu çox vacibdir. Yoldaş Abbasın. Товарищ Абасов, какого размера у вас шапка? 61-го. Маşallah. Какая у вас большая голова? А у тебя? 54-го. 54-го? Да ты можешь считать, что у тебя вообще головы нет. O rejissorlardandır ki, o musiqinin nə cür olmasını, hansı xarakterdə, bəlkə də melodiyasında oxuyur ki, mənə bu cür musiqi lazımdır. Pam, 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 param, pam. Bəyən oğurlanmasında nə qədər musiqi var? Özdə müxtəlif üslublu musiqi var. Burada həm xalq musiqisindən, həm də müasir musiqidən istifadə olunur. Mahnılar var, rəqslər var. Əzinəm, ay, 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 bir dəmə, ay, ay. Ne göz kaşırırsan orada? Ay yoldaş, biraz sakit olar. Kino içinde kinodur da elə bil, düz değil mi? Yani kino çekirlər, sonra məlum olur ki, elə, o həyatı çəkmək lazımdır. Neden çekirlər görəsən? İki gəncin məhbətindən. Axırda da evlənirlər, ha? Zalim oğlu, zalim. Ne vaxta qədər mənim hasarımın dibində keşik çəkəcək, ha? Təsviri sənət dayanına baxanda mən böyük rəssam Breger'in yaradıcılığı yadıma düşür ki, məsələn, onun əsərlərində sən görürsən ki, hadisələr insanlara maraqlı olan yox, elə bir ki, başqa nöqtədən verilir ki, bu cür də baxmaq olar. Vaqif Mustafayevin filmlərində elə bir ki, hadisələr bu cür də baxmaq olur. Bu tərəfdən də yanaşmaq olar. Gülüşə bu cür yanaşmaq olar. Hər şeyə başa düşdünüz? Hissə başa düşdüm, bütövlükdə yox. Vagif Mustafayev появился в отечественном кинематографе. Я вот тогда сказал в советском кинематографе ещё, да? Советский он же был очень многонациональный, и были картины, которые даже имели большее значение здесь, чем, скажем, у себя в республиках. Не знаю, как это было с фильмом «Мерзавец» в Азербайджане, который здесь выстрелил нереально совершенно. Пресса была совершенно восхитительная. Оценки критиков сплошные девятки и десятки по десятибалльной. И это того стоило, безусловно. Машалла. Бәли, бабачан. Cəmaatı zingabı şuurunu itirməyib kələ. Yox, ne danışırsan? Əşi, onu da itirsək daha neyimiz qaldı? O demiyorlar ki, o filmdən kinematografiya tarixinə öz sözünü deyib. Deyirlər bu komik film, bu komik film böyle, bu faciəli bir filmdir. İstehza, kədər və cəfəngiyyat. Gülüşdən daha çox bu üç cəhət. Bu insanın necə dəyişməsi məsələsində o insanın təqsiri deyil, o cəmiyyətin təqsiridir. Nə qəşən köynəyin var? Onun talihi faciəli bir hadisə kimi qəbul olunurdur. Vaqif bunu göstərir. Mən çox böyük təsir göstərdi. İndi bizdə demokratiyadır, aşkarlıqdır. Siz de her şeyi açık danışın, peş edin çekinmeyin. Danıştık, başlayın. Size yeniden kurma nece gelir? Nece gelir? Nece gelir? Nece yanı gelir? Konsepsiya namına, dramaturgiya namına o her şeyi eləyir. Ve çok büyük ustalıkla. Bu unikal bir bakıştı. Это знаковая картина была именно вот советского времени. Наверное, она могла войти в десятку лучших, так сказать, советских национальных картин. А после «Мерзавца» от Мустафаева все ждали, он снял, и эта картина даже получила гран-при на фестивале Тбилиси, где были сингапурские картины, фильм назывался «Вне». О, фильм идти батмышта, 90-е годы иди, СССР дағылмак узра, өлкеде хаос. Мен до вақты СССР банклар ассоциациясыны үзвидим. Мен о банк системинна ушақлара чықтым, ва ордан да геттік мус фильме. Бір ил ярымын арзинда біз о фильми хэм прайвит элеттірдік. Həm də gətirdik Azərbaycana, təhvil verdik Vaqif müəllimə. O da çox sevindi. Скажи мне в конце концов, ты любишь меня или нет? Да ты что, ненормальный? Я тебя третий раз в жизни вижу.
Третий раз меня видишь и так со мной разговариваешь. Стыдно. Günlerin bir günde Ceyhun'u getirdi. Dedi ki, biz Köln'üzden keçse, biz bir, nasıl bir film çeker falan. Benim kardeşimin bir dostu vardı. Rahmete gitti. Mehman adında. O 6 ay esirlikte olmuştu. Sonra ben onları görüştürdüm. Onlar danıştılar. Bir ayın ərzində Vagif bu senaryini yazdı. Mən dedim ki, Vagif, sən elə özün çəkəcəksən bunu, yoxsa yox? Dedi, yox. Elə Ceyhun çəksin, çünki onun da maddi vəziyyəti biraz qənaət baxış deyil. Ceyhun da orada çox işlədi, həddindən artıq çox işlədi. Mən də böyük məmuniyyətlə bunu maliyyələşdirməyə həm razı oldum, həm də ki, özüm də elə o çəkilişlərdə zədə iştirak edirdim. Çox maraqlıdır, mənim özümə də maraqlı gəlirdi. Qast, sağlıq. Yalnız bircə sağlıq. Heç kimə düşmən evində yaşamağı arzu eləmirəm. Hətta düşmənə də. Sonra mən dedim, ay Vagif, bunu neyniyək? Dedi ki, gəl bunu bağışlayaq. Dövlət Kino Fonduna. Onda Vagif Mədəniyyət Nazirinin muavini işləyirdi. Elə orada da Mədəniyyət Nazirliyində imzaladıq. Mən bir tərəfdən, Dövlət Film Fondunun direktoru bir tərəfdən. Ki, mən bunu dövlətə təhvil verirəm, bağışlayıram, təmənnasız. Bizim o filmimiz indi hal-hazırda dövlətin malıdır. Sənə bir kiçik dövlət sirrini açım. Bu evin zirzəmisi böyük bir hərbi sirdir. Vagif müəllimin ən böyüklüyü düşdüyü situasiyaya sarkazmla baxmaq və onu filmdən filmə böyüdən ən vacib amil ironizə hissidir. O bunu çox gözəl bacarır. Və bir məmləkət, bir insan o zaman böyüyüb inkişaf eləyə bilir ki, nə vaxt ki, özü özünə ironizə etməyi bacarır. Bu, Vagif müəllimdə fevqəladə gözəl alınır. Vətəndaşlar, millətin qeyrətli övladları, mən sizin milli şuurunuzu arxalanıb, ümid edirəm ki, mümkün dəyişmə variantları tapılınca tabutu özünüzdə saxlayacaqsınız. Aşı, su istəmir, çörək istəmir, asın bir küncdə qalsın da. Onun çox güclü müşahidə qabiliyyəti var. Yadımdadır, kinostudiyanın o vaxt ki, müdürü Ziyafət Abbasovun qardaşının dəfn mərasimində idik, Yasin verilirdi. Bu an kimsə maşına toxundu, maşın siqnal verməyə başladı. Hamı çox ciddi bir-birinə baxdı, narahat şəkildə. Baxdım, Vagif qımışdı. Başa düşdüm ki, filmlərinin hansındasa bundan istifadə eləyəcək. Fatihətə məizzəlam. Gəlir! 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 Peter'də İnsanlığa Çağırış festivalında mən bu filmi aparmışdım bir prodüser kimi. Orada dəvət olunmuşlar arasında Fellini və Antonioni'nin tanınmış dünya senaristi Tonino Guerra yoldaşı ilə gəlmişdi. Film haqqında konkret sözü o, hamıdan dəqiq dedi. Peşəkardır. Belə başa düşdüm ki, erməninin hətta ölüsünə də Azərbaycan torpağında yeri yoxdur. Bu ən dəqiq qiymət idi. O mesajı dəqiqliyi ilə başa düşdü. Əbdülqəni, bırax məni. Mən niyə? Meydə vurmayacağım ki. Sənətkar kimdir? O heç vaxt narazı olduğunu ya da etirazını şuar götürüb meydana çıxan adam deyil. O öz etirazını öz əsərlərində nümayiş etdirir və onlar çox olmur. Əks təqdirdə də Sabirlər, Cəlillər, Üzeyirlər çox olardı da, düzdür yox. Bizim kinomuzda da Vagif var. Millətimə qurban olum, ay ana! Amma siz də millət olun da. Yadınızdadır mı? Amma siz də millət olun da, nə olar? Yoxsa vallah buna da baxmaram. Və bu mesajlar yerində işlənmiş mesajlardır. Onun etirazı budur. Apova lənət, bizi qınayan. Fransız filminin
əvvəlində, yəni titrlarında Xəyyam Mirzazadənin üslubuna xas, belə ciddi, psixoloji, belə ahəngli bir musiqi səslənir. Və sən bilirsən ki, bu filmdə nəyisə bir ağır bir problemə toxunulacaq. Sonra birdən-birə dəyişir, fransız musiqisi gəlir. Məsələn, şanson səslənir. Çox kəskin dəyişir özdə. Sonra orada bir qəribə yer var. Joe Dassin oxuyur fransız mahnısını. Onun fonunda ağı deyir. Bu iki ənənə necə bir-birinə həm birləşə bilər, həm bir-birini tamam itəliyir. Yəni, təbii ki, o filmdə çox böyük mətləblər ortaya çıxır. Možda ya sinim budu razgavarovat paruski. Ya rusku školu končil, ruski yazış niyə? Sən ha? Ha. Yo, lazımdır. Bizim evdə söyüş də öz dilimizdə olmalıdır. Это был трамплин к великому фильму «Мустафаева. Национальная бомба». Опять Мустафаев попал в самую яблочку, в самую точку. Мы не будем сбрасывать эту бомбу на какую-нибудь страну. Мы эту бомбу сбросим на себя. Так будет лучше для всех. Как он закончил? Ой, а закончил он гениально совершенно именно, что и делает фильм уже абсолютным шедевром, потому что действительно там все говорят о том, что делают какую-то национальную бомбу, на самом деле никто ее не делал, оказывается, все-таки делали. И решили бросить на Азербайджан, но не бросили. Почему же не бросили? И кто-то из героев, по-моему, главный герой, говорит, ну потому что мы еще кому-то нужны. Как дела, сынок? Плохо. Мировая общественность запретила азербайджанскую бомбу. Но мы же эту бомбу на себя сбросить хотели, сынок. Сказали, что тем более нельзя. Значит, мы кому-то еще нужны. И со мной тут произошел такой катарсис, которого не было со мной никогда в жизни. Просто полились слезы. И эта фраза стала неким триггером. Для того, чтобы из меня выпростали вот именно вдруг слезы. Как это бывает на психологических сеансах, у психически не очень здоровых людей. Их определенным образом гипнотизер усыпляет и говорит какие-то такие слова, что они начинают плакать. И вот им нужно поплакать, и у них их нервное, напряженное, внутренне напряженное состояние, которое не позволяет им быть самими собой где-то, проходит, они его выплакивают. А Мустафаев таким психиатром, таким гипнотизером именно оказался. То есть он вытащил из меня потаенно-глубинное что-то. И действительно это было предпоследний раз в жизни, действительно, последний раз в кино. И благосостояние нашей семьи сильно повысилось. Я начал расти. Vaqif müəllimin filminə dəvət alanda, birincisi özüm üçün çox böyük bir şərəf bildim. Kinoya dəvət alın. İnsan necə özünü aparır? Kinoya dəvət almışsa. Bütün filmlərə baxar, klassikaya baxar, nə bilim, obrazlar, filanlar, fişməkanlar. Mən bu yüklə gəldim. Çəkiliş meydançasında indi oynayacağam. Nəticədə nə baş verdi? Mən elə ilk 2-3 kəlmə bir falan dediyimdə, Vaqif mən dedi, saxla əzizim, saxla, bir dəqiqə, əzizim, saxla. Sən deyəsən, səhv salmısan meydançaları, məkanları. Mənə sən lazımsan, mənə sən o yaratdığın, evdə cızmaqara etdiyi, nə bilim, xəyallarında qurduğun obraz lazım. Mən səni sənə görə dəvət eləmişəm. Мама постоянно была в работе, и чтобы не вывести ее из рабочего состояния, мы все говорили с ней плача. Vaqif müəllim özü sənətkar olduğu üçün bizim işimizə də sənət kimi baxır və ona elə də qiymət verir. Ona görə də onun qarşısında fahişə yol verməmək, ona görə dərhal, belə bir sənətkarın gözündə bu dərhal görünəcək, münasibətdə çox səmimi olmaq və peşəkarlığı göstərmək. Не могли бы вы сказать несколько слов о своем отце? Если можно, конечно. Ну что я могу сказать о своем отце? Я не знаю. Говори все хорошие. Хорошие? Пожалуйста. Стоя или сидя? Сидя. Vaqif Mustafayevin oğlu olmaq bu xoşbəxtlikdir, həm də ki bu böyük bir məsuliyyətdir. Əgər dost olsa bu dünyada səninlə, bütün evladı, bəşər, yenə də dərdinə
olan insan babadır. Baba! Ata oğul münasibətlərindən başqa biz bu ölkənin vətəndaşıyıq və bilirik ki Vaqif Mustafa bu Azərbaycan üçün mədəniyyətin simasıdır, böyük kino rejissordur, şəxsiyyətdir. Son filminə baxdıq, müharibə ilə əlaqədar olan. Həm komediyadır, həm tragediyadır. Belə bir janrı çəkmək də çox çətin bir məsələdir. Ancaq buna baxmayaraq görürsünüz ki, o dəyərlər yenə də hər yerdə hiss olunur. Sevincimdən qanad açıb uçacam mənim dolmalarım. İnandın ki, mən uça bilərəm. Hər halda sən bu haqda düşündün. Qarabağ, Qarabağ. Faktik olaraq müharibəyə qarşı bu o filmdir. Və axırda bəlkə hansısa bir ağılla gələn erməni gedir və başa düşür ki, Azərbaycanla müharibə aparmaq mümkünsüz və lazım da deyil. Yaşamaq lazım. Günəş var. Bu çox maraqlı bir səhnə idi. Çox təsirli bir final səhnəsi. Bu ara gedir. Günəşə doğru. Hansı göz işığını heç kəsdən əsirgəmir. Ən iyi yönetmən ödülü Vaqif Mustafayev Hayat Galiba Güzeldir diyor. Azərbaycanın oluyor. Alkışlarla en iyi yönetmen ödülü. Hörmətli münsiflər heyətinin qərarını tam ədalətli hesab edirəm. Mən onu sonuncu dəfə son filminin Həyat deyəsən gözəldir filminin premyerasında gördüm. Amma o məni axtarıb tapdı Fikrət Əmirov filmində. Orxan, indi biz Gəncəni belə görürük. Mümkündürmü yuxarıdan da baxaq Gəncəyə? Biz öyrəşmişik də necə sənədli filmlər çəkilir. Bilirdim ki, bu adi bir sənədli film olmayacaq təbii ki. Çünki Vaqif müəllimin dəstxəttini bilirik. Tamam, fərqli bir dəstxətdir. Fərqli bir dünya görüşüdür Azərbaycan kinosunda. Və elə də oldu. Vaqif Mustafayev kimi insanların qədrini bilmək lazımdır. Ona görə ki, o qədir bilərlik Azərbaycan mədəniyyətinin, Azərbaycan mənəviyyatının tərkib hissəsidir. Əgər biz bugün Vaqif Mustafayevi, Vaqif Mustafayev kimi əvəz olunmaz, məhz əvəz olunmaz sənətkarları qiymətləndirməyi bacarmırıqsa, onda biz dövlətimizin vətən anlayışını şübhə altına alırıq. Vətənin qiyməti belə adamlardadır. Mədədə yox, beyində, ruhda, təfəkkürdədir. Bu baxımdan mən Vaqif Mustafayevi şəxsiyyətə və yaradıcılığa ayırmıram. Onun heç cür unuda bilmədiyim o kino lentlərindən biri də, bəlkə də elə birincisi də ulu öndərimizə həsr etdiyi həmən o çox gözəl o sənədli bədii filmdir. Ən böyük azərbaycanlı Heydər Əliyev ona saatlarla müsahibə verib, saatlarla ona baxıb, ürəyinin sirlərini ona etibar edib. Bu böyük etibardır. Сколько хочешь рассказывай, но это рассказ. А когда уже видишь, это молодец. Спасибо. Bu unikal bir filmdir. Bu kadrların qiyməti yoxdur. Vaqif hamını, hər istədiyi adamı inandırmağa bacaran bir şəxsdir. Yəni inandırmağa bacarır və Qarbaçovu da inandırmağa necə olmuşdursa bacarmışdı. Belə deyək, onu tovlanmışdı və Qarbaçovu əyləşdirmişdi. Akvariumun önündə, akvarium balıqlar üzür. Qarbaçov da balıq kimi sualdan qaçmağa çalışır. Yəni bunun özündə də son dərəcə böyük bir simvolik və estetik bir məna var idi. Hətta mən bildiyimə görə Vaqif o filmi çəkmək niyyətinə düşəndə ona Heydər Əliyev məsləhət görməmişdi getsin ora. Çünki deyirdi, heç bir şey eləyə bilməyəcəksən sən və böyük çətinliklərlə görüşəcəksən. Ancaq buna baxmayaraq Vaqif müəllim getdi və o filmi çəkdi. Faktiki olaraq orada iki insan, biri yalançı. Первый раз слышу. Вообще первый раз слышу. Öbür tərəfdən müdrik, böyük insan və 20-ci əsrin ən böyük siyasətçilərindən biri. А мне завидует. И Горбачёв завидовал. O onları üz-üzə qoyur və hər şey aydın olur. Səmimi və faktlara əsaslanan real hisslər, real hadisələr,
psixoloji problemlər belə formatda bunu çəkmək, bu çox böyük istedad tələb edirdir ilk növbədə. Rumıniyanın prezidentlə bir yerdə onlar baxırlar bəzi kadrlar, o da çox maraqlıdır. Я не думаю, что здесь была проявлена какая-то кровожада или тем более сведение счетов. Хейдер Алиев һәр адамга этибар эләмирди. Әгәр ул хаятының ән мөбһәм, ән пүнхан хисләрен белә бер адамга этибар эләйсә, ул этибарга күрә Вагифнең йөре айрыша алмалыды. Гран-при награждается автор Вагиф Мустафаев, Баку, Азербайджан за фильм Вагиф. Müəllimin talantlılığının bir göstəricisi odur ki, sənətli filmdə Heydər Əliyevi çəkdiyi filmdə Heydər Əliyevi mükafat veriblər. Belə bir hadisə olmuşdu. Mənə həmin o hadisənin iştirakçısı şəxsən özü danışıbdı. Gürcüstanda Heydər Əliyev səfərdə olanda onda Vagif müəllim də oradaydı. Çağırıb bir köməkçisini deyib ki, gəlin tanış olun Vagif Mustafayev. Həmin insan da deyib, bəli, bəli, tanıyırıq, bizim deməli kino rejissorumuzdur. Heydər Əliyev dərhal deyib ki, bizim görkəmli kino rejissorumuzdur. Bizə söz məşhur kino rejissor Vagif Mustafayev verir. Təkcə Azərbaycanda deyil Vagifi, çox əlamətdar bir haldır ki, bütün dünyada, Avropada, Azərbaycanla sərhəd olan ölkələrdə, sərhəd olmayan ölkələrdə də яхшы танылдылар. Дорогой Вагиф, я абсолютно не намерен перечислять все твои гигантские заслуги, награды, премии, перечислять твою фильмографию, которая займёт как минимум полчаса, чтобы просто все фильмы перечислить, в которых ты принимал участие как режиссёр, как сценарист и так далее. Я могу только сказать, мне кажется, самую главную вещь. Она заключается в том, что ты настоящий глубокий национальный художник. Я вообще считаю, что только то, что по-настоящему национально, может стать по-настоящему интернациональным. Ты никогда не гнался за тем, чтобы быть на кого-то похожим. Тебя не прельщала, так сказать, слава Голливуда. Ты делал свое дело, делал его честно. Делал его всю жизнь, и тебе нечего стыдиться. Ты настоящий художник, прекрасный человек и сын своего народа. Я с удовольствием поздравляю тебя, так сказать, с твоим юбилеем. Ты меня помладше, но, по-моему, сделал больше. Поэтому я тебя обнимаю, поздравляю тебя, дай Бог тебе здоровья. Biz onunla 1990-cı ildə tanış olmuşuq. Нет такого режиссера. У Вагифа я снимался в 5 фильмах. И из этих 5 фильмов 3 главные роли я сыграл. Тетя Офелия, включите радио. Мой муж танцует. Я говорю, мой муж по радио танцует. Он все время придумывает какие-то неожиданные ходы. Он все время шокирует зрителя. И к тому же это преподносит легко, с юмором, не грубым юмором, а тонким, изящным юмором. Он и твилисец. Да. Он свое детство провел недалеко от старой киностудии, где у него были очень много друзей и родственников, он жил у родственников. Он стоял рядом со мной в самые трудные минуты моей жизни. Он стоял рядом моей сестры и моей племянной. Это никогда не забуду, во время войны. Меня с ним познакомил Мамука Пикалейшвили. Мы сидели в Тухане, в Солулаке. И он меня поразил, знаете, чем? Вот, он излучал, знаешь, вот, было ощущение, что ты сидишь с очень светлым человеком.
очень интересным человеком. Я сидел и разинув рот слушал его истории. Потрясающие истории. И с тех пор я полюбил этого человека. Полюбил и как режиссера, и как сценариста. Я читал его рассказы. И я горжусь, что я знаком с ним. И у меня есть такой замечательный друг, я бы сказал, друг в Азербайджане, который согревает мою душу. Каждый из нас имеет своего Вагифа. Дружба с тобой, фильмы, которые мы видели, фильмы, которыми мы восхищались, и короткометражка твоя, совершенно ошеломляющая. Абдулгани! Адай Абдулгани! Тыж не он, да? И большие твои фильмы, и тот мерзавец, который мы все полюбили. Я мерзавец! Если бы был снят наш вне тостов разговор, обращенных прямую к тебе, наверное, это была бы целая большая такая одиссея, что ли. Мы рядом, мы тут произносим слова. А где Вагиф? А на самом деле ты здесь. Ты с нами, за этим столом. За тебя, мой дорогой. За прекрасного человека, который гордость не только азербайджанская. Üzüğün bir dana üstündə o qaş olur. Vaqif də bu millətin o üzüğün qaşı kimi insandır. Yəni belə bir insandır Vaqif. Hamı gələ-gələ Vaqifə kimi adama soruşarlar ki, Vaqif müəllim, ustad, siz nə lazımdır? Siz bizə siyahı verin, bunu çəkəcəksiniz, buyurun çəkin. Bu adam təcrübəsi vardır. Bu adam bülür nə çəksin? Bu adam bilir hansı xeyirlidir, hansı yaxşıdır bu məmləkətə, bu millətə. İndi Vaqifin bu vaxtıdır. Vaqif kimin adam hər zaman olmaz ki. Я хочу представить вашему вниманию режиссёра. Salam. Salam. Deyəsən azmısınız, burada azmalı küçələr çoxdur. Yox, sizi axtarırdıq. Məni? Xeyir ola. Sizin haqqınızda film çəkirik. Film çəkirsiniz? Bəli, bəli. Hər halda çox sağ olun. Bu filmin deməli siz indi məni tapmısınız, ha? Axtarmısınız, tapmısınız. İndi bu filmin əvvəlidir, axırıdır? Filmin axırıdır. Axırıdır. Deməli bir Jean-Luc Godard var idi. İndi bilməyənlər bilsin, deməli 20-ci əsrin 60-cı illərində bu deməli yeni dalğanın banisi idi. Bu bir dənə film çəkir, gəlirlər, dostlar baxırlar. Və bu filmdə qəliz, deməli, tərsə məsləb çəkilib də, əvvəli, axırda, axırı əvvəldə. Və dostlardan biri deyir ki, qardaş, ay, Jean-Luc qardaş, deməli, sən bu filmi çəkəndə bilirdin də ki, deməli, əvvəlcə əvvəli olur, sonra ortası gəlir, sonra axırı olur, deyir, bilirdim. Amma bilmirdim ki, belə ardıcılıqda. İndi çox güman ki, bu filmdə məndən başqa nəsə deyən olub da, düzdə yox da. Sizin haqqınızda çox yaxşı sözlər dedilər sizi tanıyanlar. Hər birinə öz minnətdarımı dedilər. Və xüsusən sizin kanala, Baku TV kanalına ki, məni deməli, bax, belə dəyərləndirdiniz. Çox sağ olun. Deməli, deyirsiniz, bu filmin axırıdır, ha? Bəli, bəli, filmin axırıdır. Onda sağ olun.